İran hakimiyyətinin Ukrayna təyyarəsi ilə bağlı baş verənlərə görə məsuliyyəti öz üzərinə götürməsi ölkə daxilində gərginlik yaradıb. İranın 4 şəhərində Tehran, Şiraz, İsfahan və Qumda aksiyalar başlayıb. Amir Qabir Texnoloji Universitetinin tələbələrinin də iştirak etdiyi söylənilən və əksəriyyəti tələbə olan aksiya iştirakçıları Ukrayna təyyarəsinin vurulmasına günahkar olanların cəzalandırılmasını tələb edirlər. Etirazçılar Sepahi həyə et, ölkənin tərk et şüarlarını səsləndirib və Süleymanın şəkillərini cırıblar. Polis aksiya iştirakçılarına qarşı güc tətbiq edərək aksiyanı dağıtmağa çalışır. Aksiyanın geniş vüsət alacağı ehtimal olunur. مردم اومدن واسه سوگواری جوابی که گرفتن اشتباه صحفی دارن گاز اشکوبر کار میکنن گاز اشکوبر رو خرجش دولت میده مردم اشک میشه ایزان بی ناموس بیاد رو پا نیم چشم ها اینا همه بنزن توی دانشگی که در روشون میبندن گازش نیمونی گازش ببر برو فقط من کاراشون فیلم بگیرید برو برو برو